Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli körülmələr. Həftəlik mühim xəbərlə proqramımızı körüşənlərini qarşılayırıq. Mən Abdullah Yalqın. Qadirli körülmələrimiz, bugün 2024-cü ilin 1-ci dekabr, yəkşənbə. Hər yəkşənbə günü ətdiyəndə bir həftə cəriyəndə vətənimiz Şərq Türkistan və dünya gün tərtifədə bulub ötkən ən mühim xəbərlərini qısqa analiz qan şəkildə huzurunla sunub gəlivətimiz. Qanunlaqda aldı bilən bu həftəlik xəbərlərimizin mavzuluruqı köz yürütüb ötəyli. Xitayının zor bir türküm şirkətləri məcburi əmgək cəza tizimlikəyə kirgüzüldü. Xitay ürümçədə işğaliyyət tarixini burmalaydıqan məxsus yığın ötküzdü. Trump Xitayının barlıq məhsulatlarıdın 10% qoşumçı tamojini becə adıməyən. Amerika Temo'nun uyğur məcburi əmgəkəyə çetiliş məsələsini təkşürüşkə başladı. Xitay Müdafiə Ministerinin təkşürülüvatqanlığı ilgiri sürülməkdi. Volkswagen şirkəti Şərq Türkistandan çəkinib çıxıdqanlığını elan qıldı. Və İnsan Haqlarını Kötüş Cəmiyyəti Həyəti Türkiyə Parlamentini ziyarət qıldı. Mövzuluq xəbərlərimiz buldu. Qanundaqda birinci xəbərimizdən başlayıb körüb ötəydi. Xitayın zor bir türküm şirkətləri məcburi əmgək cəza tizimlikə kirgüzüldü. Qadirli körülmələrimiz, əlbəttə, davamlıq digidək gün tərtib turuvatıdır. Xitay təcavüzçülərinin vətinimizdə toxtavsız dəfsəndikilik, irqi qırğınçılıq, məcburi əmgək bu yolsuzluğu səbəblik hazırgıca nurğun şirkətləri mənim üçündək cəzağa uçurab kilovatıdır. Bu qətim mənə Amerika hökuməti 22 noyabr Yəni, 29 Xitay şirkətini məcburi əmgək tizimlikiga kirgüzgənlikini elan qıldı. Əlbəttə, bu Biden hökumətinin yaxında vəzifəni ötküzüb verdiyiqanqa sanaqlıq küllə qalğanda icra qılğan, yolu qoyğan naiti mühim qədəmlərdən biri oldu. Bu, Uyğur məcburi əmgəkini çəkiləş qanuni yolu qoyulğandan buyan Şərq Türkistandakı məcburi əmgəki çetişlik şirkətlər qarı tizimlikinin ən zor köləmdə kinayitilişi dəb qaralmaqda hazır bu. Amerika Avazının xəbərdə verildi bu xəbər. Hazır qədər cəza tizimlikə kirgüzülgən Xitay şirkətləri 100-dən aşqan bulub, Muşu 29 şirkət bilən. Yenidən qoşulğan 29 Xitay şirkətiga qaratılğan import çəkilməsi 25-ci noyabrdan başlayıb yolu qoyuldu. Yəni, bugün 1-ci dekabr olğan bolsa, hazır aldı burun icra qılınışqa başlayıb bolğan bir qanun boldu bu əmdi. Məzgür şirkətlərinin məhsulatlarının Amerika bazarıqa kirişi bu qanun bilən çəkilindikən. Bu, Biden hükumətinin vəzifə müddəti işçidə alaqadar qanuni ən axır qıtım icra qılış hərəkəti buluşu mümkün dəb qaralmaqda. Valkoçisi gezinin körüstüşə yenidin cəza tizimlikə kirgüzülgən Xitay şirkətlərinin köpüncisi dixancılıq bilən münasibətlik şirkətlər bulub, alyumin, liti və başqa metallarını qızış, Tavlaş bilən münasibətlik şirkətlər mübarəkən, əlbəttə həmimiz ki, məlum, yuqurda sanab ötülgən bu baylıqlar bizdən vətinimizdən ən köp çıxıvatqan baylıqlarının biri, əlbəttə, baylıqlarının qatarıdır. Amerika Tamojini və Çiqra Başqoruş İdarəsinin sallıq məlumatlarına asaslanğanda Uyğur Məcburi Əmgikini Çəkdəş Qanuni 2022-ci ili 6-cı ayda rəsmi icra qılınışqı başlayandan bu yan, şu gündən tartıb, Bu yıl 1-ci noyabrıqa çək təxminən 36,6 milyard Amerika dolları qımmətidiki import mal Amerika tamojnisində tutub qilinğən. Yəni, və ya ki, qısqı müddət tutub durulğən. Əlbəttə, biz bundan burunmu, hətta qaytırıb etiləyən nurğun mallarının sallıq məlumatlarını bu ekrandan huzurunla sunuqan tox. Demək ki, mənim üçün də naiti xıtayıq zor dərəcədə ixtisadi cəhətləmə besim edib kilovatqan bir Mühim qədəm dəb qarayımız əlbəttə. Xoş, yeni bir xəbərimiz gəlsək, Xitay ürümçülü işğaliyyət tarixini burmalaydıqan məxsus yığın ötküzdü. Qədirli körümələrimiz, birinci xəbərimizdə Xitayınınki nümussuzluqı, təcavüzçülüqü səbəbdən hazır 100-dün aşqan şirkətinin allı burun cəzatizmdəki kirgüzülüb, milyonlarca, milyardlarca, 36 milyardın aşqan bir ixtisadi cəza. Bir qədim bir qədər verilmədi bu cəza. Xitay vətinimizdə elib bir olqan işğaliyyət tarixini, zulümlərini, həmməsini bir tərəfdən yepib durdu Xitay. Bir tərəfdən, yan bir tərəfdən acaza berilib atqan bir müddətdə, numussızlaca, mənim bunun oxşaş, yığıllarını, hər xil tətür təşviqat fəaliyyətlərini,
çoğun yığınlarını dikkat kılan bulsak, şu yığınkı mezgildim bu yan, bulup müvettinimizde Ürümçi, hatta Kaşgar dedi mi, bu şuna halkaralık yığınlarını ötküzüşken küçüğe vatılı Xtay. Yani tipirli vatı da bir yerden Xtay hem de. Yani putu köygen tuğu dek, bu kanda kılıp mı şu cinayetimini yuşuramen, burmulamen de bu kıtımkı yığın mı, elbette bu yığın mı, naiti dikkat kozgaydıgan bir yığın. Mevzusu ne mi bu yığınlığın ki? Xitay'nın tarihteki merkezi hakimiyetlerinin Şincan rayonunu idare kılışı temizde muhakeme yığın ötküzgen. Qarap qaylayan. Bu derecede numussuzda hem de. Yani şünçü vala vatanımızdan işçide sırtlığı çıkıp atkan elikli nurgun ömekleri dünyanın hem birlikte. Müşahabdı kündülü haberimizin bazı bu hafta. Hatta Türkiye'yle geçip oldu bu ömekleri. Bu burmalar bütün siyasetlerini tətir təşviq qılıb atalmış Şincanda biz anı qoyduq, manı qoyduq deyib. İşçi təşkilatı yürgüzüb atqan bu tətir təşviqat yetmədi əmdə hazır. Nimi səbəbdən bununğa ehtiyacı düşdü deyən çoğun bir sual işarəti buluş kerak bu yerdə. Yəni Şərq Türkistanda biz əzəldən bu yan yəni şu quruq səfsətidə həm də numussuzdakı setib atqan səfsətini bu qədim nurğun çaparmalarını təklif qılıb Ürümçiyə Ürümçi Şərq Türkistanın mərkəzində bu yığının 23 noyabr açdı. Şincanın tarixi və tərəqqiyatı. Xitayın tarixdəki mərkəzi hakimiyyətlərinin Şincan rayonunu idarə qılışı təmizdə mühakimə yığını ötküzüb. Bununla Maşinri, Erkin Tunyaz qatarlı Xitay əməldarları və qorcaq əməldarlar, şundaqla Xitay və Çətəldin gələn bir qısım tədqiqatçılar. Əgər də Xitayınki bu səfsətisiga qoşulub gələn bolsa, əlbəttə şu Xitayınki Xitayın tərəfində durub atqan atalmış tədqiqatçılar da həmdir. Amma onun dəl qarşısında sansanaqsız Xitayın bu səfsətlərini bütünlüklə inkar qıldığan tarixçilər, tədqiqatçılar var. Bula əsla qatnaşdırılmaydı da bunun qəmdir. Məzkur mühakimə yığını atalmış Şincan İctimai Fəllər Akademiyası, atalmış Şincan Universiteti məsul bulub, ötküzgən bulub, maşınlı yığında Xitayın səfsətlərini təkrarlab, nimi deydu, şu sözlərə qarab baxaydı. Yani halkımız mı anlap alqa hüvüp ketken sözlerden hatta nurgulluğan atılmış alqa hüccetli filmlerimi küçük vaktimde anlaydım müşkeplenmiş okşaşmış sözünü halkımızga bunu aşu yigüzüp iç güzüp etiş için bunu mısızla nimdeydi maşonu bügen kopup okşaş sözle karaylı Şarif Türkistan'ın Xen sulalesi devirde Xitay teritoriyası ki resmi kir güzül geldi ki tarihteki merkezi hakimiyetlerinin hemmesinin Şarif Türkistan karata başkuruş hukuku yürgüzüp geldi ki hazırgıçı saklanıp gelgen tarihi yadikarlıklarından bunu ispatlaydı kaldık hakkıda cari saldı ya bu kadar numussuz hem de ya üzerinin tarihi de Uygur bu tuprağının bu zeminin Əsrlər bu işə Xitayın qandaq bizə küçükülünüb yaşayanlığı, qandaq baş döyüb, hətta Xitayın nurğun öz vaxtındakı sulalılarınki, hazır söyləsəm uzun gəplər bu. Nurğun söhbətlərimi ötküzdük bu biz, istiqlaldı biz mütəxəssislərimiz ilə. Özünün veyran buluş aldıdakı hakimiyyətlərini qutquzub qılış üçün bizdən pana tələb kəlgən dövrlər vaxtı yəninki. Yani bu zeminde numussuzlarca karapakaylı bu sözlerini ya. Bu derecede tuzgörde Xitay'ın özünün tarihçileri mi? Uygur halkınınki ve bir yerdeki bu topraklarda hakimiyet sürgen halklarının hiçbir zaman Xitay'a tabi emez, Xitay'ın asli emez belki hükümran bu rayonda en güçlük hüküm sürgen halkla işgeldiğinde Xitay'ın özününki tarihçileri, nurgun tarihçileri yazgan. Onu mu kömek sal değil mi? Bütünle uydurgan halette numussuzlarca bunu satalaydım dünyaya. Mezkur yığın cereyan diyene paralel münber ötküzülgen bulup alakadır haberde münberge Xitay, Angliya, Rusya, İtalya, Pakistan, Kırodiya, Mongoliya devletine gelgen 140'tan artıq mütəxəssis qatnaşqanlı qatılıq edilgen bu yığınqa. Miladidin ilgirdeki 138. yılı Xanvudiyinin Canşiyanın Qarbi Yurtqa əlcilik əvəti şarqılıq Şarq Türkistanın başqoruşunu başlıqanlıqı, kiyin Qarbi Yurt Qoruq Çübək Məhkəməsi təsdiq qılğanlıqı, şunu deyin ki Şarq Türkistanın tarixdiki hər qaysı sulalarının atı miras zeminəğə aylanğanlıqı dək bu numussuzlarca, bu əxlaqsız səfsətlər bu yığında oturuq qoyulğan. Öyle bir qaylı. Xitay əməldarları bu qatımlıq yığını ötküzüşünün atılmış Uyğur Abdınım rayonunun cəmiyyət müqimliği və əbədi əmirlikiyə mülazimət qılamış. Yəni bunun mülazimət qılış üçün bu yığını açdıq. İntayın əhmiyyətlik bir yığında
bunu bu sefsetini satkan Şarkı Türkistan'da mengülük yutuveliş üçün Şarkı Türkistan ve Uygur tarihini bırmalaşının kançılık muhim işgeldiğini hiskıgallık üçün bunu mısızla bu türdeki yığıllarını başındaki arkal faaliyetlerini ötküzü atıdı. Ve bırmalanan tarihini ispatlaş üçün nurgun sahta muzilani yasap halkımızdan dağıtıp başkalarından dağıtıp bir yer ziyaret kıldırış arkalık mengüyüvat kallıkını bilimiz. Çeteldeki köplügen mütehassıslar, tetkikatçılar Xitay'dan bu sahtı pedliklerinden pekat ve pekat Xitay'daki sahtı teşvikat mengiyüş siyasetinin başka nasıl emesi gelgini. Yani şunun da eskatişi mümkün. Yani Xitay'dan işçi de. Halkara ilim sahasını asla aldı almaydı kallıkını, Şarkı Türkistan'daki işgaliyet tarihini herkes yuşuralmaydı kallıkını tekitleşmekte. Elbette yuşuramaydı. Hoş, yeni bir haberimiz gelsek, Trump, Xitay'ın barlıq məhsulatlarının 10% koşumcu tamojini beci alimen. Elbette bu hafta Trump bu sözünü qığan degen teha hukukunu tapışırıp, kuluğa elib resmi teha. Sayılan vaxtı da, bunu mazir mütexasla nurgun əri tarafından mülayiz qıvatıdım. Bu, umumi cahitki mallağı yani. Qandaq bir kalem əkəsi mi Xitay'dan, maşini əkiləmsin, nime əkəsən əkəsən, yığını əkəsən mi? %10%. Bacalıma degen sözü bu dağıtım. Lakin 60% geçe bacalıdık Allah'ın degen tuğum, vədi qığan tıxtı. Ma Trump. Elbette bu tıxı hakimiyetini kuluğa iliştim, burullam, bu sözlerim elbette nurğun gulgulu qozağıp, nurğun pay çekilerin ilgisi basıp, kitişi sebep olu atıdı hazırdan başlayıplam. Demek aldığımız iki mezgillerde bunu mu, nurğun təsirini görürüz. Bu herkes 10% de qeyb kaldı digerlik emez elbette. Ve kileriydi, 20 yanvar hemimiz bilgendik Trump vazifesine oldurdu Donald Trump. 25. Oldurmuştum burun. Yani bu 25. Noyabr'daki sözü de Amerika'nın zehirli çekimliğinin köplep yıkıp girişi sebeple Amerika'ya import kılınan barlıq Xitay mahsulatlarından 10% koşumcu tamojini bey aldı. Tamojini beyce aldı kallık hakkında kasem kıldı. Neden? Özünün ictimai uçur alaqüsüpsü boğan Çürüs Social deyip, neymiş vağım, Trump özü burun Twitter'dan hazırkı X'den çekilenken deyken kurup, özü kurgan bir şirket hem de. İctimai fikir alakı vasıtı. Bu yada ilan kıldı da hem de. Doğru düşünler dedi ki, ben Xitay bilen zehirlik çekimlik bulup mu fentanil meselesi. Yani fentanilini köz tuttu bir yada. Bunun cedili yıllardan bir tükümeyi atkan mesele hemen Allah'a malum bu kandak. Bu fentanilin Amerika'ya yıkıp giriş meselesini köp kıtım müzakere kıldım Xitay bilen. Ama hiç kandak paydası bulmadı. Xitay vekilleri bana özlerinin zehirli çekimlik satkıçlarını en yukarı cezalayıp ölüm cezası icra kıldık Allah'ını digen idi. Ama Xitay ezelden digini bu iki hareket kılmadı. Zehirli çekimlik asaslıqı Meksika arkalık devletimizde yıkıp atıdı. Karap kayla. Bu numussuzla Xitay'dan sağandan sırt etraftaki aşından nurgun cinayetle köp işlendiğin devletlerdi mi? Xitay'la şu yerde nait kank ölemlik zavut kurup Amerika'ya yıkın yerlerdi. Amerika'ya tohtumay bir yerde kirgiz vatkallıkı ilgirme nurun katım haberlerdi. Birliğe mesele yani. Bu derecede numusuz hem de. Bütün dünyaya bala bulu vatkan mehluklar da bulam de. Meksika arkalık devletimizde ekvatıdı. Bu ekval ilgiri körülüp bakmağın derecede yetti. Amerika'ya kirvatkan zehirlik çekimlik toxtuğanğa kadar biz Xitay'dan Amerika'ya yıkıp gelen barlıq məhsulatlarından 10% koşumcu beji alamayız. Degen şekilde özünün ictimai uçur vasıtası da bunu elan kılıp kasam kıldı hem de. Demek bu aldığımızdaki soğuda, cenginininki, soğuda uruşininki teximbek küçüydü qallıqının naiti roşan dalaleti bulup körsütülmekte hazır. Hoş, yeni bir haberimiz gelsek Amerika Temu'nun Uyghur mecburi emgikigi çetişlik meselesini tekşürüşkü başladı. Elbette Temu meselesi mi gün tertibde uzundun miyen turvatıdı Nurgun devletle bu ne tekşürüvatıdı bununki Temu'ninki arka kilip çıkışı mecburi emgik meselesi çetişlik meseledir diyendik Nurgun mesele. Adil bu mıgan rikabet şekillendirişi her kayısı devletlerde. Bu yeni bir baskış götürülgen oldu hem de Amerika'da. Amerika Xitay elektronluk soğudu süpsi TMU'nun işletkücülerine kanunsuz nazaret kılış. Yukarıda ben söyleyip ötken bu adil rekabet, bombaslık digenden sırt en muhim boğunu Xitay'nın her kandak bir
Xitoyga tabe bo'lgan bir narsaning ki boshqa davlatlarni masalan u fuqarolarni ishlatuvchilarni nazorat qilish ya'ni bu numussizlik vaqtini o'ylab qo'yli. Ya'ni bu qatim yuqoridagi beshamlikdan sirt qonunsiz nazorat qilish ya'ni Temuning abditalni telefoniga yo har qanday bir shaklda kompyuterga qilib ishlatuvchilarni qonunsiz nazorat qildigan bu masala o'tirga bu axti tekshirish boshlaganda ve mecburi emgeki çetiliş ekvalini tekşirişki başlayan bulup, mezkur Xitay şirketi çekiliş buyruğuna duç kilişi mümkün. Mümkün işken değil mi? New York Post'u gerisinden 26. Noyabr'daki mahsus haberde buyuruldu bu haber. Amerika Devlet Bihaterlik Ministerliği Xitay Elektronluk Soğudusu boğan bu temu hakkında tekşiriş başlayan bulup, mezkur Xitay şirketi abditalı arqılıq abuntlarını kanunsuz nazarat kılış ve temelli sancırı mecburi emgeki çetiliş buluş bilen ayıplanırken, eğer tekşürüp eniklanan takdirde Temu Amerika bazarında umum yüzlük çekilinişi mümkün de bu oturukuyla oturdu. Nurgulgan emeldarlar ve mütexassislar Temu'nun Amerika'da bazar bahasının xilli tüven bahadı soğudu kıldıqallıqını aşkarlıqan bulup. Fakat Amerika'da da emez yani. Her kandak yada açsak Temu'nu yani acayip zor parak vardı hem de. Şu devletininki çetelde misal, Türkiye'ye misal bir baksak buldu. Yani şu devletin aşağıdaki ki oxşaş malının bahasının bazı mallar neçesi yani insan işlenmeydiğin derecede tövən bahada çıxırılan mallarıydı. Yani bu bazar bahasının xilli tövən bahada soğudu kıldıqalıqını aşkarlıqan bulup bu xil soğudu pahaliyeti na doğru soğudu rekabetine çetilip de kalmayı belki təmillet zinciri de mecburi emgek məhsulatının barlıqımı endiş qozğaydık yani. Yani bu numussuz Xitayla bikağa şu işekinin orunda işiltip milyonluğun halkını. Yani hiçbir öyle bir bundak meydana gelen, bundak işlep çıkarılan mal elbette Xitay'a yani zor derecede ezan toxtağın iken bunu başka şirketle, başka devletle bunun bilen rekabet kılınmaydığan bir şekilde oturuşa çıkardı. Ne kişilik, hukuk, insan hakları, hiçbir nesilge köz gelmeğen iken bu numussuzla ve teyya işleydiğen adam şu derecede hemdi. Devlet Bihaterlik Ministerliğinin bir adi emeldarının aşikarlaşıcı növete Temu üstünün tekşürülüş devamlı şuatkan bosumu ama Biden hükümeti teki mahiyetlik tedbir kullanmağın. Uyghur mecburi emgekini çekiliş kanunuğa hılaplı kılgalıqı sebeplik. Yukurdu biz birinci haberimizde digendek 29 şirket ceza tizimliki kirgüzülgen bosumu Biden hükümeti aslında yani resmi kadem tek taşlamadı, bu mesela manını kirgüz etti. Şu an Temu tek onunla kirgüzülmedi. Şu an bu tekşürülüş bir netice çıksa, umu kirişi mümkün diken şekilde ifade bildiken. Temu 2022 yılı bazarına kirgendi ben. Öyle bu kaydı yani. Aradın, yani Xitay'ınki devlet yani, Xitay bu. Xitay rejimininki mecburi emgeken nurgun sual işareti var değil mi? Öyle bu kadar bir şirket kurulup, 2022 yılı bazarına girip, yani 2 yıldın artık vakitinden çıkıp bütün dünyada nurgun devletlerde dikkat kozgaydığan şekilde bir yoğun işi, Xitay rejiminden ibaret ve mecburi emgek nurgun defsendicilikten mevcut hikayelerini özünü aşkarlap durdu değil mi? Yani bir şirketin bunda tunlu bir yer kapılış için bir zaman bir baskıç oluş gerek yani. Xitay'ın nurgun bulam emez, bütün Avrupa İttifakı olsun nurgun devletler, nurgun şirketlerinin keynide Xitay onun dümbesini silip, onun iqtisadi toluqluğunu verip, başka devletlerini veyran kılış için Xitay rejiminin, Xitay qaraqçılar qoruhuyla ne bilen kılıp atkallıqını bilmiz bu yani. Nurgun katım sunduk bunu, bu haberlerini, sohbetler kıldık. Demek ki yani bunun kimi, bundaq tez süratli kengişimi, bu mu elbette Amerika ve Avrupa'daki öy cihazları kim keçeklerden tartıp aşkoç halkılır açı bulgan yani. Yani bir gebbağ olgu, tuğ sütüdün başka bir nasip edip yani bütün nesini tapalaydığın şekilde kalıp bütün dünyaya çok küçük arkalı masulatlarını bazar bağısının ayeti tüven bağda setiş arkalık hayli liderlerini ciddi şekilde köpeğitken bir şirket, halıgı kegen bir şirket hem bu. Elbette bu mu gün, bunu mu çavısının çavısı çıtkı yeğildi adı gün. Hoş, yeni bir haberimiz kesin. Xitay Müdafiye Ministerinin tekşürlü vatkallıqı ilgiri sürülmekte. Bir adamla olduğunuz bulanmadı bu Xitayla. İşçiden çürüp gitken, parı, xor, her xil. Muşunun özü ifadeler bir adıydı. Şunda kıskı vaxtına ki de, en çok müdafiye ministeri derecesindeki emeldarlarının bu
ve başka taşkışlar mesela mı? İşkanda bir ağız gap mı yok, yok tüvet edişiye mesela. Bunu muşşilin açıdı köyde koyam da hemen. Demek Xitay rejiminin yukarı tabi kısına ama kandak bir halet hikayeliğine muşşilin köz tüpü ileriydi. Hem diktatör bir, numussuz rejim hikayeliğine mi? Hiç kandak bir halkı ya, özünün halkı ki ya dünyaya bir nasıl demeyle. Şu yokuştur etişi, yokap getişi. Bunun hemisi Xitay'ın ki kandak bir tecavüzçülüğü hikayeliğine bildirilen mesele emniyette. Bu haber pul muameli vakit gezisinden 27. noyabirdeki haberde verildi. Amerika emeldarlarından ilgilenen uçur nakil geldirip vergen bu haberini. Xitay'ın vazifeye oturduğu bir yılımı bulmağın yeni müdafiye ministeri Dong Jun çiriklik meselesi boyunca tekşürülüşe başlayan. Dong Jun bultur 12. ayda Xi Jinping tarafından Xitay müdafiye ministeri kılıp tayinlenen bulup, eğer bu haber resmi delillense, Dong Jun yakın mezgilde Xitay'ın bu kıl tekşürülüşe duş gelgen 3. müdafiye ministeri bulup kalıdı deyilmekte. Dong Jun hakkında başlanan tekşürülüşün nime sebeplik hikayelik hakkındaki konkret ehvallar tehi aşikarlanmağın. Haber kılınışı yakında Dong Jun Laos'ta ötküzülgen devlet müdafiye ministerleri yığına katlaşkan ama yığında Amerika müdafiye ministeri Lloyd Austin bilen körüşünü ret kılgan. Körüşüp kalan bolsa o putkonu iki putunu bir ötük tıkıp lan Xitay'a hayırlı kıldığında bir yoğuştur etişim mümkün. Yedi mi körüşme yaptı ama kanda nemiyle yoğuştur diyeyim de. Körüşken bolsa minda bizden aramızda minda yerikçilik tutsa sen nemiş körüştüğün deyişim mümkün de bu Xitay'la hem de. Körüşmepti. Şunda bolsa mı? Bu Xitay Devlet Müdafiye Ministerliğinin Amerika'nın Tayvan'a yani körüşme geldi ki sebep Xitay Müdafiye Minister Devlet Müdafiye Ministerliğinin Amerika'nın Tayvan'a koral yarağı setip beriş bilen münasebetlik. Şunun da mayta atıp körüşme geldi hem de Laos'taki yığında. Dong Jun'un ilgirki müdafiye ministeri Li Shanfu bultur Oktyabr'da vazifesini elinğan diye. Li Shanfu'nun ilgirki müdafiye ministeri Wei Fenghang'ı çiriklik cinayeti bilen ayıplengen idi. Hemizge malum o haberlerine bağlı şu vakti de. Xitay Taşkışlar Ministerliği bozucu Mao'nun her daimki dap yüzlükü bilen, hicil bombaslıkı bilen, yani teni veriş bilen, kim deydi o? Muhbirler bu vakti sual sorganda, asassız gap, deplam, şifli tuğan gapemdi. Yani bunu kılalaydı, yani ertü gün bir nasıl boğa vakti de, onun başka şifayet bildirdi. Başta münde teyni bak bakıldı. Hatta ötken dedik ki, Taşkışlar Ministeri, Xi Jinping bana ağayın istiği o mu? O mu yokap gitip, bir mezgü yokap gitken, onu mu başta hiç kanda okumayma edip de şifli tuğan hem de. Taşkışlar Ministerliğinin bayanıcısı, sözcüsü, özünün, ministerinin, nekat geldiğine yokap gitke vakti de, o haberim yok de, numutsuzlaçı şifli tuğalaydı hem de. Şimdi mahluklarla. Hoş, yeni bir haberimiz gelsek, Volkswagen Şarkı Türkistan'dan çekinip çıkardığını ilan kıldı. Kadirli körümelerimiz elbette Volkswagen meselesi mi? Yılladın bu yan Künder Turbatkan mecburi emgek meselesi de. Naiti köp eyiplengen şirket bu kıtım resmi elbette. Şu tür işçallıkla meyli bizden Uygurlarının garipteki faaliyet kılıkan teşkilatlarımız bolsun, halkaralık organlar bolsun, mecburi emgek meselesi de bizim herhal delil ispatla sunuluyor bakındayken ahırda bu mu? Netice belgelerini görüp durduğumuz Uygur mecburi emgeki çetişlik buluş bilen ayıplınıp gelen Volkswagen şirketi Şarkı Türkistan'daki zavudunu satıdı kallıkını Şarkı Türkistan'dan çekinip çıkıdı kallıkını ahırı ilan kıldı. Fransiya Xalqara Radiosu'da berildi bu haber. Germaniyanın avtomobil magnati Volkswagen 27 noyabr bayanat elan kılıp, Ürümçideki tarmak zavudini ve Turpandaki sınak yolini Xitay şirketi setip etdiganlığını bu kararının iqtisadi sebep ve stratejik tengşeş sebeplik bolganlığını oturup koyan. Nemdüsün en çıraylıq ibadet de ben. Bunun başka nemdüsün en bekerek deyse, Tihambek Xitay ile oturusu yerikleşip gitişim mümkün. Ama Xitay'ın 5M'deki kararıyla oturgu. Bunun dün burun Volkswagen şirketi uzun dönmeyen kişilerin dikkat noktası bulup gelgen bulup. Bunun sebebi şirket 2013 yılı Ürümçi'de zavut kurgan. Xitay'daki şirketi Şanghay Avtomobil Grohi arkalık bu zavutun peyini saklayıp kalgan. Malum buluşu Volkswagen şirketi Şarkı Türkistan'daki tarımakını Şanghay Avtomobil tekşürüp. Şu üstündeki avaz şunda bir aram kılıp atıdı o silahını akıcan. Volkswagen şirketi Şarkı Türkistan'daki tarımakını Şanghay Avtomobil tekşürüp bahalaş teknikisi
tədqiqat mərkəzi çəkilik şirkətinə setib verdik anam. Hazır oturdu eqibatqan söz bu. Bunu setib verdik anam. Əmdə bu numusuzla, ya Xitayının qançılık beşəmlikini görəlişin odun. Abayqı beşəm maunun, yəni Xitayının təşkilatla ministerliği bayanatçısı. Muhbirlərinin bu vaxtki sualıqı cevap verib, nəm deydi? Xalqaradaki bir qısım siyasi küçlərinin Şərq Türkistan və məcburi əmgək haqqıda ösək söz tarqatqanlıqı məxsidinin bolsa Şərq Türkistanın tərəqqiyatını tuz işgərlək edək səbsətlərini təkrarlaq bildirildi. Bu qədər numussuzdə əmdir. Mənim numussuzluğum, mənim yolsuzluğum, mənim əxlaqsızlığım, mənim tacavuzçuluğum səbəblik, mənim üçün də kilovatqan nurğun cəzalarının ki, birisi bu, deyəməkdir əmdir. Numussuzlar ki, iş bilən mandev oldu əmdir. Dünya körənməyə oldu göxtəyini. Şərq Türkistan və məcburi əmgək haqqıda müşündəq ösək söz tarqıdıb, mənim də axırda bula çıxıqdığım boldu, təqaydığım boldu da vətən. Xitay əlbəttə Şərq Türkistan məsələsi də Uyğur və başqa biz vətənimizdəki bütün şu yədə yaşayatqan bu zəminin ilgiləri boğan xalqlarqı yürgüzü atqan irqi qırğancılığı cümlədən məcburi əmgək seliş məsələsi səbəblik yuqurdum bilgən ki, bu xəbərimizin qançılığa xətim çıxdı. Məyli cəza yürgüzülgən 29 şirkət bolsun, TMO məsələsinin oturuğu təkşürülüşü bolsun. Bunların həmməsi Xitayının vətənimizi toxtavsız icra qılıb atqan şu təcavüzçülüqü, iğir, bastırışı, məcburi əmgəki bu səbəblik besim uçuravatıdır, cəza uçuravatıdır Xitayəmdir. Bunların həmməsini inkar qılıb yuxurdu ki, bayanətçidək bundaq beşəmlikini qılalaydı. Hətta bu Volkswagen'nin ki, ürümçülü qurğanmış o, zavut qurub, hətta saxçı dairlərini mi, optimobil bilən təminləgən, təminləgənlik oturuq qoyulğandı öz vaxtıda. Ya, bu müqattıq əyibləngəndi, məcburi əmgək, məcburi əmgək bağlıdır. Ləkin hazırqaca məcburi əmgək yox, heç qanda ispat tapamadıq, zavutumuzda bizdən məcburi əmgək yox tapa hazırqaca şunə davatqandı əmdi. Ləkin axırda, yəni yuqurdu mən diginimdək, tirişçallıq, həm xalqımızın tirişçallıqı, həm xalqaradı ki, bilsin, bu axırda bu nəticəni çıxaqan buldu. Xalqara İnsan Haqlarını Közdüş Təşkilatı bu il fevral ayıda bir dökülatı elan qılıb. Volkswagen, Tesla, Toyota və Biyadi qatarlı xalqaralıq avtomobil işləb çıxarıqçı şirkətlərinin təmilləş zəncirdə uyğur məcburi əmgiki məvcud buluşdun saqlanmaqallıqını tənqid qıqandı dəmdir. Çünki bir avtomobilini işləb çıxırış üçün bəlkə onluğan, yüzlügən şirkətlər var təminləş zəncirdə əmdir. Xitayının nəminədir ki, taqılıb getkən. Yəni, birisi bu maşından bir nəsini işləb çıxırdı, yəni birisi bir nəsini işləb çıxırdı. Bu zəncirdə təminləş zəncirinin içində Uyğur Məcburi Əmgikidən saxlanmıqan bu yuxurduk şirkətlərdə Xalqara İnsan Haqları Gözü Təşkilatımı fevral əyidə, bu il fevral əyidə dökülət elan qıqandı. Demək, bu türdəki besimlə nəticədə bu şəkildə bir nəticə oturuğa çıxan buldu. Xoş, yəni bir xəbərimiz gəlsək, İnsan Haqlarını Közdüş Cəmiyyəti Həyəti Türkiyə Parlamentini ziyarət qıldı. Əlbəttə, Türkiyədə fəaliyyət qılıb atan Şərq Türkistan İnsan Haqlarını Közdüş Cəmiyyəti Xitay təcavüzçülərinin vətənimizdə qılıb atan, vətən işçi sırtıda qılıb atan barlıq cinayətlərini şu bugünkü zamandakı tələblərə, xalqaralıq ölçəmə layiq şəkildə naiti, sübətlik vaxtı-vaxtıda hər xil sahələdə dökülət elan qılıb sunu atıdı, Türkiyədə naiti küçlük fəaliyyətlərini qılıb atıdı. Bu qədim bu cəmiyyətlə başqatıbı Abdülahəd Udun başçılıqıdaki bir həyət 27 noyabr Türkiyə parlamentini ziyarət qılıb hər qaysı partiyələrinin ki partiya parlamenti əzaları bilən körüşdü. Aldı bilən həyat Adalet və Tərəqiyyət Partisinin parlamenti əzası, şunaqla Türkiyə parlamenti İnsan Haqları Komitetinin rəisi Dərya Yanıq xanımını ziyarət qıqan. Söhbət yeriyanda Dərya Yanıq xanımının bu il 8-ci ədə Xitayla Şərq Türkistanda davamlaşdırıb atıqan irqi qırğancılıq cinayət əqqidi elan qılğan bayanları üçün Uyğur xalqı vəkalətən rəhmət etqan. Arqadın Keləcək Partiyasının parlamenti əzası Səlcuq Özdağını ziyarət qılığan həyət.
Selçuk Özdağ Efendi'nin yakın günlerde Türkiye parlamentinde Şərq Türkistan meselesini gün tertibine geldirgenliği için rahmetini bildirgen. Hayat yine İyi Partisi'nin grup reisi Buğra Kavuncu, Deva Partisi'nin parlament azası Mustafa Yanaroğlu, Saadet Partisi'nin muavin reisi Mustafa Kaya Katarlık, şahıslarını, parlament azalarını ziyaret kılgan. Hayat bu cereyanda İnsan Hakları Cemiyeti'nin Şərq Türkistan davası için kılvatkan, yani bu cemiyetinin hizmetlerini, hakkı hizmetler hakkında malumat bergen, hem de Xitay'nın Şərq Türkistan devamlaştırıvatkan irqi qırğınçılık cinayeti ve onun karşı tirişçallıklarını müzakere kılgan. Hayat parlament azalarının növbeti Şərq Türkistan meselesi köngül bölgenlikke rahmet etiş bilen birge Şərq Türkistan meselesini Türkiye parlamentinde her vakit gün tertibine keltiriş hakkında fikir almaştırgan ve bu hakta müzakere kılgan, müzakere edip bağlan. Hayat ziyaretini kabul kılgan barlıq parlament azalarına insan haklarını közü cemiyeti tayarlıgan dokulatını sunugan, en yeni dokulatını. Dokulatı Xitay'nın Şərq Türkistan halkının dini itiqadi biz hemimiz bilgan, medeniyetimiz, ve bütün muşu varlık kıymet kararlarımızın ki kandak tefsinde kılınmat kalınlığı nait tefsili otturuk kuyulgan bu dokulatını sunugan. Andın Abdülayet Efendi yine 10. dekabr yetip kildiğen Halkara İnsan Hakları Günü münasibetle bu kadimki parlamentiki ufkuruşlarda muşu 10. dekabr yine bugün 1. dekabr olmuş 9 gün kaldı. Xalqara İnsan Hakları Günü münasibetiyle elan kılmakçı bolgan Xitay'nın Şərq Türkistan'daki cinayetler hakkındaki yeni dokulatını tanıştırganlığını hem de parlament azalarına faaliyetki katnış hakkındaki teklif namını sunganlığını şunlukla Xalqara İnsan Hakları Günü münasibetiyle ötküzmekçi bolgan faaliyetini her cihetten kollab kuvvetleşini talep kılganlığını bildirdi ziyaretimizi kabul kılganda. Demek bu şekilde faaliyetle, naiticalı şekilde Türkiye parlamentinde görüşle, bu müzakirle bulup ötdi. Elbette milletimiz için paylaşık buluşunu ümit kılımız. Kadirli körümelerimiz şuna kılıp bu haftadaki haberlerimiz buladığına ibaret. Körüp öttük her hıl Xitay'a. Bir tereptin bana şundak naiti kattık bir isimlamı bulup ötüdü. Yeni bir tereptin. Xitay'ın numussuzluğa cibetimizde hiç kanda hıyıl bulmasın. Bu tarihini burmalaş, teşvikatı, put köygen tokudak, kıldığan işte bu meykalı vatıdı Xitay. Kimlerini yenim gıtaat alayım ben, kimlerini özümden sepeki koşu alayım ben de. Kıpak son kadar kaçan açıkı alaydı. Allah ömür bese, etki gündülük haberimizde, ebde ahirde, ebdelik haberimizde görüşürüz. Aman bu gayetler. Assalamu alaikum ve rahmetullahi teala ve berekatuhu.